Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aparıcı Pisali Əlizadə ötən gün Oqtay Əliyevin ölüm xəbərini canlı efirdə açıqlayarkən keçirdiyi hissləri tənqid edənlərə cavab verib. Ola yazır ki, bu barədə o təqdim etdiyi 7 canlı verilişində danışıb. Haqqımda nəsə paylaşılırsa, rəyləri oxumağı özümə qadağa qoymuşam. Təsadüfən baxıb gördüm ki, nə qədər içi çirklənmiş insanlar var aramızda, nə qədər ahirətini bilməyib danışan insanlar var. İnanın ki, əməl dəftəriniz yüklənir, bu çox ağırdır. Bununla ahirətə getməyə çox çətindir. Sevməyə bilərsiniz, amma olduğu kimi qəbullanın. Televiziyanın məsuliyyətini, ağırlığını kimsə bilməz. Mən bəlli bir şeylər yaşamışam və bunu çox böyük acı ilə deyirəm ki, qəza mənim də həyatımın ən ağır tərəfidir və 7 canlı heyəti bu hadisənin efir öncəsi məndən gizlətdi. Çünki bilirdilər ki, nə qədər acı çəkə bilərəm, nə yaşaya bilərəm. Efir formatı veriliş mənim durumumla bağlı olduğu üçün komanda bunu məndən gizlətdi. Efirin bitməyinə az qalmış bu məlumat verildi və informasiyanı olduğu kimi çatdırmalıyam. İnformasiyaçıyam, mənim işim borcumdur. Redaktor qulaqlıqda məlumatı verir. Bunu belə iyrənç həddə gətirib, mənim çəkdiyim acıya qatıb qarışdırır.